Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. Bugün sizinlə Güvən Nəşriyyatının 2023-cü il ingilis dili test toplusundan sayıla bilən və sayıla bilməyən isimlərin testinin izahına baxacaq, onların doğru cavabı ilə tanış olacaq. İlk öncə onu qeyd edim ki, ingilis dilində bəzi mövzular var ki, onlar əzbərçilik tələb edir bizdən. Məsələn, sayıla bilən və sayıla bilməyən isimlər mövzusu da bu mövzuların içərisindədir. Biz testlərdə sayıla bilməyən isimləri sayılanlardan fərqləndirmək üçün birinci qayda olaraq onları əzbərləməliyik. İkinci qayda olaraq isə sayılanlar sayılmayanlardan bəzi xüsusiyyətlərinə görə fərqlənir ki, onları bilmək lazımdır. Gəlin test izahına başlamadan ilk öncə onlarla tanış olaq. Birinci olaraq bilmək lazımdır ki, sayıla bilməyən isimlər yalnız tək formada işlənir, yəni cəmlənmir. İndi burada yəqin ki, ekranda görürsünüz. Misal üçün, bread sayılmayan isimdir, təbaşir sayılmaz, çox sayılmayan isimdir. Bunlar, yəni sayılmayan isimlər cəmlənməz, s qəbul etməz. İkinci qaydamız, qeyri-müəyyən artıqlı yəqin ki, hər birinizdə məlumdur, an artıqlıdır. Bu tip sayılmayan isimlər an artıqlı ilə işlənməz. Məsələn, advice sayılmır, biz an advice deməyəcəyik. Bunu da belə yadda saxlayaq. Miqdar sayda qəbul etməz. Misal üçün, ev tapşırığı, homework. Ev tapşırığı sayılmayan isimdir. Miqdar sayı 5, 4, 6, yəni qısacası rəqəm qəbul etməz. Bunu da bilmiş olaq. D variantına baxsanız, yəni D-yə baxsanız, this set əvəzliyi ilə işlənsə də sayılmayan isimlər this, those kimi əvəzliklərlə işlənməz. Çünki bilirsiniz ki, sayılmayan isimlər hər zaman təkdədir. This, those isə cəmlik ifadə edir. Ona görə bu isimlər də bu işarə əvəzlikləri ilə işlənməz. Yalnız it şəxs əvəzliyi ilə əvəz oluna bilər. Çünki bilirik ki, bunlar təkdə olan isimlərdir. Və onlar, bir daha qeyd edim ki, z və zem ilə əvəz olunmaz. Daha sonra bir qayda var, onu da bilsəniz, bunun sizə çox kömək olar. Sayıla bilməyən isimlər aşağıdakı qruplara ayırmaq olar. Hansı ki, bunları görürsünüz, bunları yadda saxlamaq lazımdır. Misal üçün, toz və qaz halında olan isimlər vardır ki, onları yadda saxlayaq. Təbii ki, bunların istisnaları var. Ona görə yaxşı olar ki, sayıla bilməyən isimlərin cədvəlini yaxşıca əzbərləyəsiniz. Mücərrəd isimlər var, bilikdir, uğurdur, səviyyədir, bunlar da sayılmayan isimlərdir. Mayı halında, su halında olanlar sayılmaz. Ümumi məna daşıyan bəzi isimlər var. Məsələn, pul sayılmır, mebel sayılmır. Məsələn, puldan söz düşmüşkən, məsələn, mani sayılmır. Amma pulun ölçüləri, misal üçün, dollar olsun, manat olsun, qəpik olsun, bu tiplər sayılır. Amma ümumi məna daşıdığı zaman sayılmaz. İdman və oyun adları sayılmaz, burada gördüyünüz kimi. Bəzi ərzaq məhsulları vardır ki, çörək, pendir, qənd, yəni şəkər, bunlar sayılmaz. Maddə, material bildirən isimlər sayılmaz. Məsələn, burada görürsünüz, pambıqdır, misli, qızıl, gümüş və s. Elm və fən adları da sayılmaz, dilçilik, tarix və s. Bunları ilk öncə əzbərləyib sayılmayan isimlər cədvəlini yaxşıca əzbərləsəniz, ümid edirəm ki, bu tip mövzuda heç bir çətinliyiniz olmaz. İndi isə testin izahına baxaq, görək vəziyyət necədir. Birinci sualımıza baxaq. Birinci sualımızda doğru cavab olacaqdır B variantı. D, moral, problem, problem deməkdir. Bunlar hər ikisi sayıla bilən isimdir. A variantında admittance, giriş sayılmır. C variantında pendir sayılmır. D-də, deməli, baggage, yükdür sayılmır. E variantında isə cotton, pambıq sayılmır. Cavabımız B variantı. İkinci sualımızda doğru cavab C variantı. Şərti hər zaman diqqətli baxmaq lazımdır. Countable sayıla bilən deməkdir. Advice sayılmaz. Milk sayılmaz. Water sayılmaz. Food sayılmaz. Cavabımız C variantı. Dediyim kimi, sayıla bilən və sayılmayan isimlər mövzusunu yaxşı yazmaq üçün, testi yaxşı yazmaq üçün ilk işimiz sayılmayan isimləri müntəzəm əzbərləyib və onları təkrarlamaq lazımdır ki, testləri rahat tapa biləsiniz. Yəni, bunun başqa bir qeyri-adi üsulu yoxdur. Videonun əvvəlində qeyd etdiyim kimi. Üçüncü sualda doğru variant B variantı olacaqdır. Bizdən sayıla biləni istəyir. Əvvəl qeyd etmişdim sizin üçün ki, mücərrəd isimlər sayılmır, amma istisnası var. Bu tip suallar, yəni ideya, impression, təəssürat mücərrəd olsa da sayıla bilən isimdir. Cavabımız burada da B variantı. Misal üçün, A variantında money sayılmaz. C-də basketbol, yəni belə deyim, oyun adıdır, ona görə sayılmaz. D variantı şokolad sayılmaz. E-də closing sayılmaz. Cavabımız B. Dördüncü sualımızda doğru cavab olacaqdır. A variantı bizdən sayıla bilərini soruşur.
B-də light işıq mənasında sayılmaz, silik sayılmaz, cəvahirət sayılmaz, səbir sayılmaz. 5-ci sualımızda bizdən sayıla biləni istəyir yenə şərtimizdə. Doğru cavabımız olacaqdır D variantı. Hüquqşünas deməkdir, mərtəbə deməkdir. Hər ikisi sayılır. Məsələn, sevgi sayılmaz A variantında, B-də müdriklik sayılmaz, C-də oyun adı demişdik, idmanlar sayılmaz, atletika sayılmaz, ot da sayılmır bu arada. E variantında isə idman adı yenə də golf sayılmaz. 6-cı sualımızda yenə sayıla bilən istəyir. Doğru cavabımız D variantı. Uncle, day deməkdir. Watermelon, qarpız. Hər ikisi sayıla biləndir. Digər variantlarda da sayılmayan isimlər var. Cavabımız D. 7-ci sualımızda doğru cavab olacaqdır. E variantı. Sayıla bilən ismi bizdən istəyir. Qaşıq, qaşıqlar deyirik, sayılır. Week, həftə deməkdir. Həftələr sözü də var deyə doğru cavabımız E variantı. Çox da çətin mövzu olmadığı üçün bəzi yanlış variantların izahını vermirəm, amma hər hansı bir sualınız olsa rəy bölməsində qeyd edə bilərsiniz. 8-ci sualda doğru cavab olacaqdır A variantı. Burada E-dən başlayacağım, səbəbini deyəcəm indi sizə. Gözəllik sayılmaz. D-də economics, S qəbul edənlər iqtisadiyyat sayılmır, yəni təkdə olan isimdir. C variantında cəsarət sayılmaz. Doğru variant A variantı olsa da biraz bu şübhəli sualdır. Belədir ki, bulud sayılır, içki mənasında alkohol sayılır. Yəni, normalde demişdik ki, maya halında olanlar sayılmır, amma bu isim elə bir isimdir ki, hər iki mənası var. Doğrudur, dim suallarında bu şəkildə suallar olmaz, amma hər ehtimala siz ən doğru variantı götürsəniz daha yaxşı olar. Yəni, bu da qısacası A variantı. Bir daha deyirəm, B variantındakı içki sözü həm sayıla bilir, həm sayıla bilmir. Yəni ona görə də A variantı bu da ən doğru cavabdır. 9-cu sualımızda doğru cavab olacaqdır C variantı. Bizdən şərtdə sayıla biləni istəyir. Deməli, A variantında çörək sayılmaz, B-də enerji sayılmaz, D-də pendir, çiz sayılmaz, E-də isə tüstü sayılmaz. 10-cu sualda doğru variantımız olacaqdır C variantı. Bizdən sayıla biləni istəyir. A-ya baxsaq yağ var, B-ya baxsaq mənzərə var. Bu arada mənzərə senari kimi sayılmır, amma view sözü var. Bura bunu yazaq. Bu formada olan da sayılır. Deməli, D variantında cem sayılmaz. E variantında zibil var, rubbish sayılmaz. 11-ci sualımızda doğru cavab olacaqdır A variantı. Bizdən sayıla biləni soruşur, şərtə diqqət eləyək. 1. Uğur sayılmaz, üstündən xətt çəkək. 4. Clay, yapışqan sayılmaz. 12-ci sualda bizdən sayıla biləni istəyir. Doğru cavabımız olacaq D variantı 3 və 4. Mail sayılmayan isimdir. Patience, səbir sayılmayan isimdir. Ona görə onları atırıq. 13-cü sualda doğru variant olacaqdır B variantı. 1 və 2 bizdən sayılanı istəyir. Gördüyünüz kimi tennis sayılmır, güc, qüvvə sayılmır. 14-cü sualımızda doğru cavab olacaqdır E variantı 2 və 4. Azadlıq sayılmaz, şəkər sayılmaz. 15-ci sualımızda doğru cavab olacaqdır E variantı 2 və 3 bizdən sayılanı soruşur. Sülh sayılmaz, üstündən xətt çəkirik. Duz sayılmaz, üstündən xətt çəkdik. Keçək növbəti hissəyə. Aha. 16-cı sualda doğru cavab olacaqdır D variantı 1 və 3 bizdən yenə sayıla biləni istəyir. Trafik sayılmayan isimdir, gümüş sayılmayan isimdir. Hər ikisinin üzərindən xətt çəkdik 1 və 3 16-da. 17-ci sualda doğru cavab olacaqdır B variantı 1 və 4 olacaqdır. Sayıla biləni soruşur, idman adları sayılmaz. Voleybolun üzərindən xətt çəkdik, qarda sayılmayan isimdir, üzərindən xətt çəkirik. 18-də doğru cavab olacaqdır D variantı. Yenə sayıla bilən ismi istəyir. 2 və 3 sayıla bilir. Hava sayılmaz, ipək sayılmaz. 19-cu sualda doğru cavab olacaqdır A variantı. 1 və 3 sayıla biləni soruşur. Qızıl sayılmaz, qum sayılmaz. 20-ci sualda olacaqdır doğru cavab C variantı. Sayıla biləni soruşur. 2 və 3 sayıla bilir. Sabun sayılmır, ət sayılmır. Belə, dəyərli izləyicilər, yenə 20 testin izahını verdik.
arxasını verməməyimə səbəb məqsəd istiqaməti göstərməkdir. Yəni, hamısının izahı olmayacaq. Mümkün qədər digər mövzular da olacaq. Amma dediyim kimi, hər mövzudan çox böyük ehtimal 20 test izahını verəcəm ki, istiqaməti sizə göstərmiş olum. Belə, bir daha qeyd edim ki, sayıla bilən, sayıla bilməyən mövzusunu yaxşı yazmaq üçün, yaxşı işləmək üçün sayılmayan isimlər listini yaxşı əzbərləmək lazımdır. Bir də videonun əvvəlində qeyd etdiyim o xüsusi bir şeylər var ki, onlar sayılanı sayılmayanlardan ayırır. Onları da yaxşı bilmək lazımdır. O zaman ciddi bir problemlə qarşılaşmayacaqsınız. Belə, ümid edirəm, uğurlu bir video oldu sizin üçün. Hər birinizə uğurlar bir daha. Növbəti videolarda görüşənə qədər.